Ha, tuyuk bazanıydı hepimizi. Bu baştan girək də belə. Nə qəşəsin o var adam. Bunlar neçəyədir? Çıxı olsun bu qəşəkdir. O neçəlik ki doyacaq? Qaraş bu neçəyədir? 75 bal. Bak balacalar. O bir balacalar neçəyədir bə? 75. Hamısı elədir. Maşın üçün yaxşıdır. Pazar olsun qardaş. Neçəyədir cəllər? 6 mağar. Neçəyədir? 3 ağa ilə. Təxmin neçə kilo olar bir dənəz? 300 gram dirsəklərdir. Olar. Bunlara bu, bunlara. Yaponçka. Bunlar ne çiyadı, kimindi? Bak, bazı kurdular. Sizindi, ne çiyadı bu? Yaponka, tü. Ha. 15 mi ha? 8 aylık. Bunlar ne çiyadı biri? Kim ana? Ne çiyadı mı biri? 7 manat. Sizin köprüdən götürdüm. 7 manat. Qaroşi. Bu da laf qəşəkdir, buna bax. Mən orada bağladım toyuqdan da. Sizindir qardaş. Neçəyədir bunun biri? 9 manat. Neçə aylıqdır? Onlar 6. 6-7 aylıqdır. Aha, bülbüllərə bax. Hər cür rəngi də var ha. Gəlmək istəyirik. Bunun bir neçəyədir qardaş? Cütü yoxsa təki? Qardaş, sizindir bu, neçəyədir bunlar? 14 manat, 5 kilo, 1.80. 5 kilo. Mən baxım da bunun bir dənəsinə. Maşallah, maşallah. 5 kilo, maşallah. Bu kiloya neçə yer çıxır belə? Təmiz əti 4 kilo gəlir, 3 maili kilo gəlir. Qaşıq ağırdır, ha. Qışı da qışı. Ulan neçə dedi? 1 kilo 200 deyə çəkisi var, 6 maaş. 1 kilo 200. Bunun, bundan da yox mu? Serebrist. Bunlar yalnız əti. Bunlar indi bu dəqiqə yumurtluyurlar. Bunlara bax, nə qəşəkdir. Çox elə bir böyüm ələrində. Yo, böyüyür, niyə? Bu nə sortu çillirlər? YouTube mətbəx resepləri. Bu da var mı? Elektrikli süpürgeden başkası da almıyor. Şıngırak gibi salla yere dökmez, 3 manat abi. Elektrikli süpürge yapıyor, o da elektrik harcıyor arkadaşlar. Bak, bir tane dökme olayı yok. Buradan aldı, buraya depoladı, çek kızağını, kaldır kapağını. Evet abi, makine 3 manata. Bak buradan takıyorsun abi, bu kadar çeksen yetiyor. Aa, yeter. Bunu kaldırdın, buraya doldu, boşalttın. Bak şöyle, bunu böyle yapmak yok. Biraz mesafe bırakıyorsun, bak. Karayolların doseri gibi çalışıyor aynı. Aldığı bulduğu çöpleri buradan aldı, depoladı. Çek kızağını, kaldır kapağını. Ah, kim bunu aldı? 1, 9. Hep boyun, tam dendi. 9, bir yerde bir, bu da 10 lira. Evet, bu son. Diğer gelmiyor. Şu, bunu ciğerleri var. Haş. 53 manat, Allah bazar versin. Xeyir olsun, xeyir olsun. Ha, o da yumurtayanlar o tarafta. Bu iddiası. Gel.
Allah sana sağlık. Hava keşmesinde deşey temmun biraz. Oradan tırma, oradan tırma. Bir tane bunu veririm. Bir de o sillinden verir de. Dur 6 kilo. 6 kilo olabilir mi? Karapka var. Heyvanın görürse bu en ahırıncı. Yerler dar olur ya bir de. Salam dostlar, hoş gördük hər birinizi. Toyuq supu hazırlayırıq bugün. Toyuq ətini doğrayırıq. Ət maşından keçiririk. Toyuq əti maşından keçirilir. 2 ədəd soğan xırda doğranıldı. Üzərinə çay qaşığının ucunda sarı kök. Düz əlavə edirəm.
Yaxşıca yoğururam bunları. Yağla soğanı sarılana dək qovurduqdan sonra xırda doğranmış kökə əlavə edirik. Kök biraz qovurduqdan sonra bibar əlavə edirik. Bir ədəd şirin bibar, bir ədəd acı bibar. Pomidor əlavə edirik. Un əlavə edirik. Azca sarı kök əlavə edirik. Suyu əlavə edirik. Ət əlavə edirəm. Qoşqasını əlavə edirəm. Kartoşkası da bişənə yaxın 4 qaşıq düyü tökürük. Belə bir dad mən hələ görməmişəm. Olsa həqiqətən möhtəşəm bir dadı var. Valla. Belə bir dadlı süp hələ mən yeməmişdim. Tövsiyə edirəm bunu sizə və kim hazırlayasınız?